Ya Allah'ın adı, buyur aksakal. Sağ ol aksakal.
Əla, gözəl. Məsum oğlu İsmət, öpürəm, sağ ol. Yusuf bala, sağ ol, əla. Məhəmməd bala, çox sağ ol. Gözəl, gözəl ifadə. Mən həmişə demişəm, yenə də deyirəm, neçə illər də keçsə, yenə də deyəcəm ki, elə bala məktəbi buradır. Ağsaqqal, can sağ ol. Bəli, nağaranı belə çalarlar. Şərt orada gördüm, biri-birinə bənzərdir ki, bir dənə bir şey olmadı. Hərə öz üzərinə düşən xallardan istifadə elədi. Sağ olun, bir əlində başan qaşaq bir dumaq, laqqədə dumaq, üç. Gözəl ifalar idi uşaqlar.